Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva qızı Leyla Əliyevanın doğum gününü təbrik edib. Bir qaz xəbər verir ki, Mehriban Əliyeva rəsmi Facebook səhifəsində Heydər Əliyev fondunun vitse-prezidentinə həsr olunmuş məqaləni paylaşaraq Əziz Leyla ad günü mübarək sözlərini yazıb. Qeyd edək ki, Leyla Əliyeva iyulun 3-də 1984-cü ildə Moskva şəhərində anadan olub. Bakıda 160 saylı məktəbdə orta təhsil alıb. Orta məktəbi bitirdikdən sonra İsveçrə və Böyük Britaniyada ali təhsilə yiyələnib. 2006-2008-ci ildə Moskva Dövlət Beynəlxalq Münasibətlər İnstitutunda Politologiya fakültəsinin dünya siyasəti ixtirası üzrə magistratura pilləsini bitirib.